Akşamınız hayır olsun sevgili tamaşaçılar. Bugünkü pazar gününde, talih yolları verilişinde sizin hamınızı hoş gördük. Mən sizi intizarda saxlamaq istəmirəm. Elə verilişimizin laf əvvəlində mən istərdim ki, qonağımızı təqdim edim. Bugünkü qonağımız sizin və mənim qonağım, hamımızın sevimlisi, popüler bir müğənni İzzət Bağırov. İzzət, hoş gelmişsin. Çok sağ olun. Bizim talih yolları verilişinə. Teşekkür ederim. Necəsən? Özü necə hiss edirsən? Bak burada. Əla, yaxşıyam, yüksək səviyyədə. Verilişə gəlmişik də, yaxşı olaraq herhalde. Dəvət eləmişsən, çok sağ minnətdaram əvvəlan. Teşekkür ederim, dəvət elədiyinə görə. Çok teşekkür ederim. Allah həmişə keyfini yaxşı eləsin. Sağ ol, çok sağ ol. Həmişə də ömrünü uzun eləsin. Həmişə də bak belə populyar olaraq seviləsin. Çok sağ ol. Minnətdaram. Mən istərdim ki, söhbətə başlamazdan əvvəl sənin ifanda bir gözəl mahalıya qulaq asa, dinləyək və söhbətimizi davam etdirək. Olar, istəyərdim elə gözəl bir mahnı ilə elə sənin bu gözəl verilişində, çox sevilən bir verilişdə. Bugünkü gündə mən deyərdim ki, Respublikada ən çox sevilən, ən çox baxılan verilişlərdən elə biri də budur. Tamaşaçıların çoxdur və arzu edirəm ki, bundan da çox olsun. Çox çoxdur tamaşaçıların, maşallah kimi dindirirsən hamıdır ki, ilhamın verilişinə baxırıq. Elə elə sevinirik, fəxr edirik. Ki bugünkü gündə belə bir gözəl verilişin baxıcısı da çoxdur. Və bu baxılıb çox sevilən bir verilişdə istərdim ki, gözəl bir mahnı ilə həm də səni salamlayım, həm də tamaşaçılarımızı, səni sevənləri, səni istəyənləri, sənin veriliş və pərstişkallarını efir vasitəsilə salamlayıram, məni istəyənləri efirdən salamlayıram. Onların şərəfinə gözəl bir musiqi ilə istərdim, bir həzin mahnı ilə başlayaq. Mən bugünləri bir imkan daxilində neçə mahnı olaraq oxuyaramsa, amma birini türk mahnısı getirmişəm, qalanlarını öz musiqilərimizə gətirmişəm. Əli, istərdim ilk öncə türk mahnısından başlayayım. Buyur. Bir gözəl mahnı ilə Alişan repertuarından çox populyardır. İzzət, sən bilirsən ki, bizim Talih Yolları proqramı bütün müğənniləri bura dəvət edərək onların iç dünyasını açır və onları sevənlərə təqdim edir. Yəni ki, artıq sənin yaradcılığın, müğənniliyin tamaşaçılara bəllidir. Onun üçün də bizim proqrama çox sayda məktublar gəlib, o məktublarda sənə müxtəlif suallarla müraciət edənlər var. Təəssüflər olsun ki, onlar səni canlı şəkildə görə bilmədikləri üçün məktubla müraciət ediblər. Yəni, səni sevənlər, sənin pərəstişkarların olduqca çoxdur. Mən də onları bir-bir yazmışam və əziz tamaşaçılar, sizin məktublarınız əsasında suallarımı İzzət Bağırova təqdim edirəm. Özün haqqında, uşaqlığın haqqında bir qədər danışardım. İlham, uşaqlıq biraz çox, yəni ki, qəribədir mənim üçün. Uşaqlığım mənim özümün də, yəni ki, çox elə də dəqiq yadıma gəlmir. Çünki uşaqlığım mənim ancaq elə yadıma düşənlər ola bilər ki, mən özüm Bakılıyam, Bakı kəndində anadan olmuşam. Hansı kəndində? Balıxanda anadan olmuşam, Balıxanlı kəndində. Anam da, atam da ikisi də Balıxanlıdırlar. İkisi də elə bir kəndin sakinləridir. Yəni, mən özüm də o kəndin sakiniyəm. 76-cı ildə doğulmuşam, bunu bilirlər. İndi Boğa bürcündənəm, bunu sən gözəl bilirsən. Mayın 17-sində anadan olmuşam. Bunlar hamısı bir kənara. Özüm deməli oxumuşam, bizdə Balıxanlı kənddə 69 nömrəli bir məktəb vardı, orta məktəb. O məktəbdə oxumuşam, amma axıra qədər yox, 5-ci sinifə qədər. Çünki eyni vaxtda Balıxanlı orta məktəbdə oxuyanda Razində 4 nömrəli musiqi məktəbi var idi. Orada da musiqi məktəbində oxudum, yəni ki, valideynlərimin istəyinlə. Şəxsən mənim öz istəyimlə yox, valideynlərimin istəyinlə, onların təkidi ilə musiqi məktəbinə aparıb məni qoymuşdular tarix sinifinə. Bakıxanov qəsəbəsində. Bəli, hə, indiki Bakıxanov qəsəbəsində. Orada bir 4 nömrəli musiqi məktəbi vardı, orada tarix sinifində oxuyurdum. Deməli, orada 5 illik məktəb idi. 5 illiki orada qurtarandan sonra evdən, yenə də evdəkilərin təkidinlə məni məcbur elədilər ki, təhsili davam etdirir. Təhsili davam etdirmək üçün mən məcbur oldum ki, ailə məktəbə daxil olmaq lazımdır. Odur ki, ona görə mən gəldim Bülbül adına, Orta İxtisas Musiqi Məktəbinə sənədlərimi verdim və qəbul da oldum.
Yani Respublikada bir tane mektep var, Bülbülada Orta İhsas Musiqi Mektəbi. Geldim orada daxil oldum, orada daxil olanda orada həm orta məktəbin dərsindən keçirsən, həm də musiqi fənləridir. O yüzden mən Balxanı kəndindən orta məktəbdən çıxmalı oldum. Çıxmalı oldum deyə oradan da 5-ci sinifi yarıda qoydum və geldim bu Bülbülada Musiqi Mektəbinə. Həm orta ixtisas dərslərimi, həm orta məktəbin dərsləri, həm də ki musiqi fənlərinə başladım məşğul olmağa. Və sonra 6-cı, 7-ci, 8-ci siniflərdə oxuyanda artıq az-az özüm üçün oxuyurdum da, belə sinifdə uşaqlar yığışırdıq, oxuyurdum, biri piyano çalırdı, biri. Mən özüm tar sinifini bitirmişəm, amma ki tarından əsər əlamət qanunu nə mənada, yəni ki tar heç vaxt marağım olmayıb da bu alətə. Gözəl alətdir, çox xoş istəyirəm, onun sənətkarları var ki, onlar çalanda mənim özümə həddindən artıq ləzzət edir. Bəli, amma mənim sənətim dördür, çünki mən çox tənbələm tar sahəsində, işləmirdim heç vaxt. Hələ sağ olsunlar, müəllimlər də hörmət edirdilər. Çünki artıq 8-ci, 9-cu sinflərdə oxuyanda televizorda müğənni kimi görsənirdim. 7-17 proqramları var idi. Orada məni dəvət eləmişlər. Bir qrup yaratmışdıq, Vətən qrupu, Vüqar Camalzadənin rəhbərliyi ilə. Orada oxuyurdum. Oxuyurdum və pərstişkalar da artıq özümə gənc uşaqlardı. İndi öz pakalinamda, necə deyərlər, öz yaşıtlarım arasında artıq özümə pərstişkalar toplamışdım. Bizim musiqi məktəbində bizim Narodnu şöbənin bir dayanat müəllim vardı orada. İndi başqa bir musiqi məktəbində direktordur. Onun təkidi ilə o istədi ki, mən ixtisasımı ikiləşdirim Bülbüladın musiqi məktəbində. Dedi ki, gəl səni həm salaq xanada sinifində oxu, gözəl müğənnisən, həm xanada sinifində oxu, həm də tarı qurtaranda buranı iki diplomla qurtararsan. Həm xananda kimi diplomun olar, həm də ki, tar hansını gedərsən, sorum gedərsən. Dedim, yaxşı, elə oldu ki, 9, 10, 11-ci siniflərdə mən ixtisasımı ikiləşdirdim. Bülbüladın musiqi məktəbində həm xananda sinifində oxuyurdum, həm də tar sinifində. Xananda kimi çox üstünə düşdüm, sənətin üstünə. Əvvəllər vokal sinifini aldım, Ziya Bağırov mənə dəstirdi. Sonra da bizim gözəl xalq artisti, Respublikamızın böyük sənətkarı Əlibabı Məmmədovun sinifində muğam sinifini öyrənməyə başladım. Və oranı bitirəndə 11-ci sinifi iki diplomla bitirdim. Deməli, həm xananda sinifinin diplomu vardı məndə, həm də tar sinifinin. Və sonra gəldim, o vaxt konservatoriya deyil, şimdi akademiyadır. Gəldim konservatoriya imtihan verdim, konservatoriya imtihan verəndə orada Respublikamızın çox böyük sənətkarları adlarını çəkmək istəmirəm, çünki yəni ki, səbəbi var, adlarını çəkmirəm, indi tanışacağım. İmtihan götürdülər məndən, artıq məndə tanınmışdım. Yəni ki, müəllimlər də məni tanırdı, tələbələr, şagirdlər, yəni televizor ekranlarında artıq görsənirdim. Gəlib oraya imtihanı verəndə bir ariya oxudum. Həmin bu imtihanı götürən müəllimlər mənim qabağıma şərt qoydular. Şərt qoydular ki, sən bir şərtlə sənə biz konservatoriya götürərik ki, 5 il ərzində səni heç bir televizor ekranlarında görməyək. Hər hansısa bir kanalda səni efirdə görsək, səni bizim üstdən qovacaq. İstər 3-cü kursda oxu, istər 4-cü, istər 6-cı kursda oxusan da səni əgər efirdə ekranlarda görsə, səni üstdən qovacaq, yəni xaric eləyəcək, səni üstdən kənarlaşdıracaq. 5 il heç birinə eşitsə, bilsə ki, kiminsə bir toyunda oxumusan və yaxud efirdə hardasa bir proqramda oxumusan, dedim, saxla, imtihanda. Mən istəmirəm, bura daxil olmaq istəmirəm. Oradan küstüm, çıxdım. Çox belə pis oldum ki, buna şərt, düzgün şərtdir deyir axı insanın qalmalı. Mən 5 il ərzində mən çox işlər gördüm, çox populyarlaşdım. Mən 5 il ərzində yatıb qalacaqdım ki, kimsə gəlib, nə var, nə var ki, konservatoriya bitirirsin. Gəldim İncə Universitetinə, daxil oldum. Orada çox gözəl müəllimlər imtihan götürdülər məndən. Yaşar Nuriyev idi, Yaşar Səfərov, Şəfiqə Məmmədova, yəni Faiq Zöhrəbaba eləşmişdi. Məndən Əlibbas Qadirov imtihan götürdülər. İmtihan verdim, hələ bir dənə orada əskərin aryasını oxudum. Çox bəyəndilər, dedilər mənə, get testlərə hazırlaş, heç lazım deyil, sən başqa heç nə soruşmadılar məndən, sağ olsunlar, de, çox bəyəndilər, get testlərə hazırlaş. Gəldim testlərdən də keçdim, insan versən daxil oldum. Və daxil oldum, oranı da bitirdim, yəni oranı bitirmişəm. Musiqili teatr fakültəsini bitirmişəm, gözəl müəllimlər də mənə dərs edirlər, ətrafımdakı müəllimlər hər zaman mənə gözəl müəllimlər olub. Respublikamızın çox bərk gedən sənətkanları mənə dərs edir. O da İzzət, yenə də sənin ifanda bir gözəl mahnıya qulaq asaq və yenidə söhbətimizi davam etdirək. İstərdim yenə gözəl bir musiqi ifanı. Bu mahnı bizim gözəl sənətkarımız, Respublikamızın böyük sənətkarı, xalq artisti İslam Rızayevin repertuarından gözəl bir mahnı ifadəmək istəyirəm. Bütün tamaşçılarımızın, dinləyicilərimiz üçün hamısı üçün. Buyur.
Ailede neçə nəfər olmuşsunuz? Ailede üç uşaq, ana, ata, beş nəfər. Ailəm böyüyü mənəm, böyük uşaqlardan böyüyü mənəm. Məndən sonra iki bacım var. Biri, laf kiçik bacım Vüqar Əhmədin yoldaşıdır. Məndən kiçik bacım, sonraki də ortalıcı bacım. Onu biraz taliyə düz gətirmədi. Yoldaşı Rəhmədə getdi onun. Allah rəhmət eləsin. Çox sağ olun, Rəhmət rəhmət eləsin. Və onun bir körpə balası da var. Körpə deyəndə ki, artıq maşallah, üçüncü sinifdə oxuyur. Yani, o da bizimlə qalır. Mən eşitmişəm ki, o ailənin bütün ağırlığı sənin çiynindədir. Valideynlərim var, anam, atam var. Yəni, onlar vaxtında çox əziyyət çəkiblər. Yani, vaxtıyla çox onlar da işlər görüblər. Düzdür, indi mənim borcumdur eləməliyəm. Yəni, hər bir evladın borcudur ki, valideynlərinin borcunu qaytarmalıdır. Valideynlərinin borcunu heç vaxt qaytara bilmirsən onsuz da, heç vaxt. Yani, çünki insan, ömrü, evlad heç vaxt ömrünün axtarmaq. İstər sənin üçün nəsə eləsələrdi, istər eləməsələrdi, sən onlara onsuz da borcluysan. Bəli. Yəni ki, ola bilər ki, bəlkə sənin kiminsə deyə bilər ki, mənim üçün valideynlərim heç nə eləməyib, amma ki, eləməsələrdi, sən onlar üçün nəsə eləməlisən, çünki bu sənin borcundur, evladlıq borcunu yerinə yetirməlisən. Mən, yəni ki, çoxlarından fərqli olaraq deyə bilərəm ki, mən bu sənə bu səviyyəyə gəlib çatmağımda gəlib bugünkü gündə əgər respublikada çox populyar bir müğənnə olmuşamsa, ətrafımdakı insanların yaxşıları nəzərdə tuturam. Yaxşı insanların köməyi mənə çox deyib və ailəmin mənə təkidi. Yəni ki, düzdür, mən o vaxt bayaq dedim ki, sözümün əvvəlində ailəm mənə məcbur elədi, qoydular musiqi məktəbinə. Amma o vaxt peşmançılıq çəkirdim ki, özümü danlayırdım ki, mənə bu lazımdır, tarıda daşıyırdım, balacı boyum da vardı, tarıda gücüm çatmırdı. Metrona gəlirdim, avtobusla düşürdüm, Yeni Günəşli qəsəbəsində yaşayırdıq, oradan gəlirdim, çıxırdım, minirdim avtobusa, avtobusla gəlib düşürdüm metroda, metrona gəlib çıxırdım Bakı Sovet metrosunda, oradan musiqi məktəbinə, tarıda gücüm çatmırdı, daşıya özümdən, özümü həmişə danlayırdım ki, mənə bu lazımdır, mənə musiqi məktəbini qoyublar. Amma bugünkü gündə görürəm ki, onların
köməyi var. Köməyidir ki, çünki mən bugün sabahlı bir müğənniyəm. Yəni ki, mən bugünləri 11 il belə adına ortaq sağ musiqini bitirmək və sonra İncisan Universitetini bitirmək, savadım var, not bilirəm. Yəni ki, solfeci keçmişəm, qarmoniya keçmişəm, bunları hamısını bilirəm. Və bugünkü gündə mən alnı açıq hər bir yerdə deyə bilərəm ki, mənim tam təhsilli musiqi savadım var. Hər bir musiqiçiyə də, hər bir musiqiçi ilə də, musiqi şünasla da oturub, yəni ki, tam açıq aşkar danışmağa, Beethoven keçmişəm, Mozart keçmişəm, Chopin keçmişəm, haqqım var, yəni onların hamısını bilirəm, musiqi ədəbiyyatından xəbərim var. Odur ki, yəni ki, peşman deyirəm. İndi keçək sənin xasiyyətlərə. Mən bildiyimə görə buğa bürcündəm səndə, düzdür. Bəli. Gəl, öz xasiyyəti özündür. Mən biraz, biraz yox, çox, çox əsəb adamım. Hər şey mənə əsəbləşdirir. Adi, məsələn, bu stəkanı bura qoymuşamsa, gəlib görsəm ki, bunu götürüb biraz 20 cm o yana qoyamlarsa, o mənə çox əsəbləşdirir. Götürüb stəkanı çırpıb sındırıram ki, niyə mən qoyduğum yerə qoymamışsın. Yəni ki, biraz mənim özümdən narazıçılığım odur ki, məni qane eləməyən odur ki, çox əsəbliyimdir. Əsəbliyim olmasa, belə biraz özümdən danışılmaması məndən yoxdur. Mən yəni ki, hər bir insanla dil tapmağı bacaram. İstər körpə uşağına, istər böyüklə, istər yaxşıda adamla, hamıdan. Amma ki, mənə qarşı kimsə, Allah tərəfində belə bir Quran-ı Kərimdə bir ayə də var ki, sənlə savaşanlarla savaşqınan, mən heç vaxt mənlə savaşmayanlarla savaşmıram. Yəni ki, mənlə kim yola gedirsə, kim məni istəyirsə, mən də onların istəyindən bir 30 dəfə artıq onu istəyir. Bunların yumuşaq damarları var. Bəli. Onu əgər kimsə... Amma kimsə mənə qarşı, yəni ki, zid gedirsə, mənə qarşı çox belə görürəm ki, məni gözü götürmür və yaxud məni istəməyəndirsə, mən də onu istəmirəm. Mən məni sevənləri sevirəm, məni sevməyənləri heç sevirəm. O təbii doğamı elədir. Amma ki, mən onu bir uza verirəm. İnsanlar onu bir uza vermir, görsəm, mən göstərirəm, deyirəm ki, mən səni istəmirəm. Çünki bilirəm ki, sən mən istəmirsən. İzzət, indi bir məktubdan bir sualı da oxuyayım sənin üçün. Yazılır ki, ilk baxışdan zahirən çox təkəbbürlü, özündən razı, mən deyərdim ki, bir qədər də soyuqqanlı təsir bağışlayırsan. Bu nə ilə bağlıdır? Çox adam var ki, deyir ki, mənə oturub mənə durandan sonra danışır, danışıram, baxır mənə, baxır, baxır, deyirəm, sən niyə belə mənə təəccüblü baxırsan? Deyir, sən necə sadə insansan, deyirəm, nə olub, sən haqqında necə danışırlar, deyirlər ki, sən özündən razısan, nə bilim, beləsən, heləsən, deyirəm, valla, bəlkə də olublar, helə görsən, deyirəm, vidim elədir, amma ki, mən deyərdim ki, mən bəlkə də valla sadə, indi özümdən istəmirəm deyim, mən çox sadəyəm, çalışıram ki, hamiləndə sadə olmağı bacarıram və adi, məsələn, konsertlərdə, proqramlarda, çıxışlarda görürsən ki, gəlib kimsə sənə şəkil çəkdirmək istəyir. Müğənni var ki, məsəl üçün, onun can güdənləri, nə bilim, onun prodüseri, meneceri deyir ki, olmaz-olmaz qoymuş yarat yaratmır. Mən deyirəm, qoy gəlsin, qoy ürək sənə istəyir. Qoy sənə istəyirsə, bir görsən, bir kasab adam da gəlir, deyir ki, İzzət, mən istəyirəm, toyumu sənə aparasam, mən gücüm çatırım, mənə buna gücüm çatır. Deyirəm, mən nə olar, sənə ürək istəyir. Gedib onun toyunu yola verəcəm, özü də daha getdim toylardan da artıq onun toyunu yola verirəm, gözəl iştirak eləm. O da ki, qoy ürəyində qalmasın, deməsin ki, ucuz gəldi, yaxşıdır iştirak eləmədi. Və efirdə baxanda televizyon kanalını çöndərməsin ki, lazım deyil, mən buna baxmaq istəmirəm. Gələcək ailə həyatını necə təsəvvür edirsən? Bilmirəm, onu dəqiq deyə bilmərəm. İndi hal-hazırda 28 yaşım var. Artıq vaxtdır. İnşallah, yəqin ki, biz də subay qalmayacaq, evlənəcək. Yox, elə müğənnilər var ki, İzzət, bəlkə də doğrudan da, bəlkə də evlənmirsən ona görə ki, sən öz pərəstişkarlarını itirərsən. Yox, o əvvəllər məni düşündürürdü. Əvvəllər düzdür, mənə düşündürürdü ki, məsəl üçün, bir 24-23 yaşında, 22 yaşında, 25 yaşında bu yaşlarda insan evlənmək istəyir. Hələ bir gəncdə məktəbi qurtarandan sonra onda evlənmək hissi oyanır. Tez istəyir ki, evlənsin. Tez gəlir evdə mamasını, papasını, beynini xarab verir ki, mənə evləndir. Deməli, bu səndə olub itib. O yaşlarda olmadı məndə. Mən o yaşlarda bir məktəbdə oxuyanda sevirdim məni. Heç kəs deyə bilməz ki, mən məktəbdə oxuyanda sevməmişəm. İstər qız, istər oğlan. Kim deyirsə, yalan deyir. Heç bir kəs olu bilər bitirir, deyirsən, deyir ki, mən heç vaxt uşaqlı, məktəb vaxtı heç kimi sevməmişəm. Onu deyən yalan danışır. Çünki elə bir insan yoxdur ki, məktəb vaxtı kimisə sevməsin. İlk məhəbbəti də, sevgisi də o məktəb illərindən başlayır. Məktəb vaxtı, yəni, olur hər bir insanda, hamıda olduğu kimi məndə də var idi, sevirdim. Amma ki, sonra müəyyən problemlər, müəyyən işlər çıxır ortaya. Sonra sənətlə başım qarışdı, özümü sırf həsr elədim sənətə. İşlərim, çalışdım ki, sənətdə ancaq, yəni gözümdə evlənmək heç bir şey yox idi, ancaq sənətində irəli addımlar getmək və
Ve bugün de, bugünkü günde de Allah'ımdan çok çok şükürler edirəm. Allah'ımdan çok razıyam ki, özüm bilirsən ki, başıma böyle bir qəza da gelmişti. Böyle bir avtomobil qəzasına da düşmüştüm. Sonra Allah'ın köməkliyle, yani ki, her bir şey, Allah özü necə məsləhət bilirsə, elə də olmalıdır. Kimisində yazıbsa, elə də olmalıdır. Heç kəs gəli taliyindən narazı olmasın. Əgər bugünləri sən bugünkü gündə taliyindən narazı olarsansa, Allah deyir, gecənin bir zülmətində, qara bir mərmərin üstündə qara bir qarışqanı da görəndir. Biz görməyə bilərik, onu Allah Taala görür. Hər bir yerdə Allah var. Belə bir dənə bir gözün toylara düşürük. Toylarda bəzi tamadalar, gözün toylarda belə bir söz işlədirlər. Bir aqsaqqalı dəvət edici mikrofon vermək istəyir onu ki, danışsın, təbrik eləsin. Deyir ki, atılan belə bir misalı var ki, Allahsız yerdə otur, aqsaqqalsız yerdə oturma. Bu çox sərt misaldır. Yəni, Allahsız yer yoxdur. Allah hər bir şey görür və hiss edir, biləndir. Mən sənə bu günlər yalan danışa bilərəm, sən də mənə yalan danışa bilərsən. Amma sən o yalanı mən sənə inana bilərəm. Amma Allah sənə heç vaxt inanmır. Bilədir, Allahı da aldatmaq olmaz. O hər şeyi bilir, görür. Amma çoxdur günahlardan keçib bağışlayandır. Ona görə ki, biz elə bugünkü gündə çalışaraq ki, öz günahlarımız Allahdan üzr istəyir. İzzət, mənim sualımdan sən çox yan keçdin. Tamaşaçılarımıza, deməli, bir neçə ilə Allah qoysa ailə həyatı olar bilərsən? Onu dəqiq deyə bilmərəm, yəni tamaşaçılarımız da. Ola bilər ki... Sabah. Ola bilər sabah oldu, ola bilər ki, bir aydan sonra i̇nşallah. Oldu, beş aydan sonra, bir ildən sonra. İnşallah, Allah təki xoşbəxt eləsin. Çox sağ ol. Xoşbəxt eləsin. İzzət, bax, heç peşmançılıq hissi keçirmisən mi? Keçirmişəm, amma özüm ona qalib gəlmişəm. Çalışmışam ki, qalib gəlim və hevslənim. Çünki olan işə peşmançılıq geri çəkməyəsən. Çünki olan işdə bir iş olubsa, peşmançılıq çəkirsənsə, o, onun üstünə də bir o qədər peşmançılıq gələcək. Odur ki, geri peşmançılıq çəkməyəsən, deyəsən ki, Allah belə məsləhət verib, belə də oldu. Bəli. Qoy belə olsun, nə olar. Çalış indi ondan sonra sabahki günü fikirləş ki, o sabahsı günü mən çalışım ki, daha o peşmançılığa yol verməyim. Çox olur səhvlər də. İnsan cavan olanda çox səhvləri yol verir. Sonra yaşa oturduqca, yaşlandıqca görürsən ki, mən 4 il bundan qabaq belə bir səhv iş görmüşdüm, amma indi onu eləmərəm. Yaşla əlaqədar olur da. İnsan yaşlandıqca çox səhvə yol verir. Bizə sənin dinlə sıx bağlılığın çoxlarına məlumdur. Sən mömin bir insansan, elə deyilmi? Və çox ziyarətgahlarda olmuşsan. Bax, bu haqda rəhmət olmasa danış. İnsanlar iki hissəyə bölünür, mömin və kafirlər. Bunu sən gözəl bilirsən, özün bu işin içindəsən, hər şeydən xəbərin var. Yəni, sənə deməyim, mən tamaşçılarımıza deyirəm, bilməyənlər bilsin. İnsanlar iki qrupa bölünür, möminlər, kafirlər. Biz de indi bilmirəm, balın nə dərəcədə bəlkə də mömin isə çalışmışam ki, hər zaman, mən hər bir dəqiqə, hər bir an, hər bir saniyə Allahımı yadından çıxarmıram. Çünki Allahı yadından çıxardan insan yeri cəhənnəmdir. İnsan əgər Allahını tanımırsa, Allahını sevmirsə, günlərin bir günündə bir balaca misal danışmaq istəyirəm. Bizim şahımız, əlimiz, Həzrət Əli, Allahın dostudur, Allah onu çox sevirdi. Allah onu öz dostu hesab edirdi və onu da möminlərin atası hesab eləmişdi. Günlərin bir gündə bir kafir, bir Allahı sevməyən, Allahı tanımayan, əlini sevməyən bir insan gəlib Əliyə deyir ki, ya Həzrət, sən deyir, əgər Əlisənsə, yəni sən bu qədər Allahın dostusansa, sən mənə onda bir dinən görüm ki, mən bugün axşam gedib evdə nə yiyəcəm. Əgər onda sən mənə dəqiq desən, mən sənin əliliyi gəlib qəbul edib, səni biyət edəcəm. Əli deyir ona ki, Həzrət, deyir ki, bu, geçsən bugün axşam evdə sütlü pilon yiyəcəksən. Bu gəlir evdə, gəlir evə oturur, xanımına deyir ki, nə pişirmişsən, gətir qoy qabağımı. Xanımı gətirir bunun qabağını sütlü pilon qoyur. Bu, açır qazanın qapağını, görür ki, sütlü pilondur. Yemir qazanın qapağını, bağlayır, axı, əliyyəsə əlini qəbul eləməlidir. Gör, biyyət eləməlidir, onu gedib qəbul eləməlidir ki, sən doğrudan da Allahın dostusan, doğrudan da imamsan, əlisən. Və onu eləməmək üçün yemir. Geçsin Əliyə desin ki, mən yemədim, sən deyən olmadı. Bəli. Çıxır evdən, qapını açır, çıxır, gedir, yolda bir dostuna rastlı gəlir. Dostuna rastlaşır, dostu bundan görüşürlər, qucaqlaşırlar, öpüşürlər, çoxdan da bir-birini görmürlər. Dostu ki, gedir evə, gedir görür, xanımımız nə pişirib, oturar bir süfrə arxasında çörək bir çörək yiyir, çörək kəsir, nə vaxt səni görmürəm. Gəlirlər evdə əyləşirlər, dostu xanımına deyir ki, xanım buyur gətir, gəl dostum, əziz dostum gəlib, nə pişirmirsən, gətir qoy süfrəyə. Xanımı gətir qazanı qoyur üstünə, qazanın qapanı açın, görə ki, sinə sütlü pilon. Axı, bu da söz verib ki, yemeyeceğim, yisə gələ əlini qəbul eləməlidir. Deyir, yox, yemeyeceğim, mən yisəm, gör nə qədər bu təkəbbürlü insandır ki, yemir. Yemir dostu gildən də çıxır, bir bahanə elib çıxır, gedir. Amma acından da ödür, yemək istəyir, axı, heç əni tapmır. Gəlir, görür, bir çoban qoyunlar otarır. Bir də iki taxtadan belə özünə tonqal yaradıb, düzəldir, bir qazan da asıb orada nəsə pişirir.
Gəlir qazanın qapağını açır, acıdı axı yemək istəyir. Mütləq sütlü piloğu. Gəlir açır qapağını, görür ki, sütlü piloğudur. Qazanın qapağını hirslə qoyub, gedəndə çoban bunu əlindən tutur. Çoban bunu əlindən tutub, deyir ki, dayan, sən mənim qazanıma nə tökdün? Deyir, heç nə açdım, baxdım ki, görüm nə pişirmisən. Deyir, yox, sən mənim qazanıma zəhər tökmüsən. Zəhər tökmüsən ki, mən ölüm, sən mənim qoyunlarıma sahib çıxasan. Sən yiyəcəsən birinci, deyir, vallaha, and olsun Allaha, and olsun Qurana ki, mən heç bir şey tökməmişəm o içinə. Sadəcə açdım, baxdım, görüm nə yiyirsən. Çobandır, çobandır da. Bəli. Pəhləvanın biri də qapır çomağını salır bunu, təpinin altına döyür bunu. Yıxır bunu, götürür qazanı, qoyur qabağına, qaşıqla götürür bunu, döyür, açır ağzını, qaşıqla, tökür bunu sütlü pilavın ağzına. Döyür bunu, tökür sütlü pilavın ağzına, budur, ya Rəbbim, gör əlini nə qədər, sən çox istəyirsən ki, qoymadın əli mənim yanımda pərt ola, məni çobanın əlindən döyə-döyə yedizdirdin bu sütlü pilavını ki, əli pərt olmasın. Yəni, Allah möminləri sevəndir. Yəni. Allah möminləri sevir və Allah möminlərin istəyini də gec də, tez də olsa yerinə yetirir. Yəni. Çünki əgər İmam Əli əleyhissalam rəhmətə gedəndə, onu bilirsən də, sən gözəl yəni. Bilərsən ki, məsciddə namaz qıldığı yerdə onu yəni. Zəhərli qılıncla başından yəni. Vurmuşlar. Yəni. Üç gündən sonra həyatını dəyişdi. Yəni. O öləndə, o vəfat eləyəndə oğlanları İmam Həsən, İmam Hüsənə ən sonuncu vəsiyyəti nə olub? O olub ki, ən sonuncu vəsiyyəti. Sizdən deyib, ən böyük istəyim odur ki, namazdan qalmayın. Namaz İslam dininin sütunudur. Yəni. Namazdan qalmayın. Amma biz bu günləri 24 saat ərzində, İlham, 24 saat ərzində 15 dəqiqə vaxt ayırıb namaz qılmırıq. 15 dəqiqə. Mən də özümdən danışım, mən namaz qılıram. Yəni. 95-ci ildə mən Kərbəla ziyarətində oldum. Gedib gələndən sonra da Kərbəlada oldum, İmam Hüseyn ziyarətində olmuşam, Əbülvəz Abbasın ziyarətində olmuşam, İmam Əlinin ziyarətində olmuşam, Samirədə, Nəcəfdə, Kazımidə, İmam Musa Kazımın ziyarətində olmuşam, Məşəddə iki dəfə İmam Rızanın ziyarətində olmuşam. Bir hacı getmək istəyirdim, bu iləri qismət olmadı, Allah qoysa gələk. Allah qismət eləyər onda, Allah qəbul eləsin. O, yəni deməkdir ki, bu günləri 24 saat ərzində bütün bu müsəlmanlarımız, yəni ki, bütün bu Azərbaycan 24 saat ərzində 15 dəqiqə vaxt ayırıb namaz qılsaq görür necə gözəl şeydir. Əlbəttə ki, sənin çinindən böyük bir yük götürürlər. Borcun da verməlisən. Bəli, Allah isə pislik eləmir. Eləmir, bəli, pislikdən qaçırsan. Çünki namaz qılırsan, istəmirsən pislik eləyəsən. Oruç tutanların sayı çoxalır ildən ilə. Mən sevinirəm. Amma namaz qılanların sayı çox-çox azdır. Allah Taala Musa peyğəmbərə sual verir, deyir, mənim üçün eləmirsən? Deyir, mən sənin üçün namaz qılıram. Deyir, sən namazı mənim üçün qılmırsan, özün üçün qılırsan, öz günahlarını görürsən. Sonra nə eləmirsən mənim üçün? Deyir, mən sənin üçün oruc tutam. Deyir, orucu da mənim üçün tutmursan, özün üçün tutursan. Mənim üçün onu eləyərsən ki, ged bir yetimin başına sığal çək, ona bir parça çörək və onu mənim üçün eləyirsən. Elə bil ki, sən 7 dəfə hacı ziyarətə gedib gəlmirsənsə, sən bir yetimi dolandırırsan. Bu işlərlə məşğul olsaq daha yaxşı, daha gözəl. Yaxşı olar. İzlətmək istərdim ki, indi oxuyacağım mahnını şəxsən özün təqdim edəsən. Çox sağ ol, bir daha deyirəm İlham, çox minnətdaram və bu mahnını istəyərdim İlham, yəni mən belə düşünürəm ki, sən də etiraz eləməzsən. Bunu bizim gəl mömin qardaşlarımıza, anabacılarımıza, hacılar var, məşədilər var, kərbəlaylar var. İstəyərdim bunu bizim mömin qardaşlarımıza, bacılarımıza ərmağan eləyək bu musiqini. Bir dini mahnıdır, yazdırmışam bu mahnını. Musiqisi bizim köhnə xalq musiqilərindəndir, amma sözlərini dəyişmişəm, sözlərini Vüqar Əhmədə müraciət elədim, dini sözlər yazdı. Gözəldir bir mahnı da alınıb, indi valla bilməm nə dərəcədə, bəlkə gözəldir. Orada bir arada bir azan da var, onu da balaca bir azan da vermişəm. Hər bir şeydə özümü mahnıda sınamışam. İstəyərdim indi tamaşçılarımızın öhdəsinə buraxaq, qoy qulaq atsınlar, nə dərəcədə xoşları gələr, onlar bilər. Buyur. Sənin kliplərində qızlarımız, qadınlarımız demək olar ki, həmişə xəyanətkar, vəfasız, qeyri-sadiq və kişilərə əzab verən bir obraz kimi təsəvvür edilir. Səncə, qızlarımızı, qadınlarımızı yalnız bu rakustan vermək müsəlmanlığa ziddir ya yox? Bilirsən nəyə görə mən onu verirəm? Mən həyatda real olan şeyləri çox vaxt göstərirəm. Oğlanlarımızın da xəyanətkarları çoxdur. Xəyanətkar oğlanlar da çoxdur. Ancaq sənin kliplərində qızlar xəyanətkar. Çünki mən onda özüm oğlanam. Bəlkə də qızlardır klip çəkəndə. Oğlanları xəyanətkar kimi göstərirlər ki, oğlan bunu aldatdı, kiməsə dəyişdi, getdi. Mən də indi oğlan olduğuma görə qızları xəyanətkar kimi göstərirəm. Amma real həyatda olan şeyləri göstərirəm İlham. Bugünkü gündə çünki sevgi, məhəbbət, əvvəllər biz uşaqda gedib hind filmlərinə baxırdıq və hind kinolara baxanda da
kinodan, klubdan çıxanda ağlayı-ağlayı çıxırdı. Gözlərimiz belə-belə işirdi. Ama baxırdı, məsələn, Sanqam kinosu vardı, uşaqlı baxırdı. Adama çox xoş gəldi. Görünəcə məhəbbətlər vardı. Yəni deyirəm ki, bu müsəlmansıza zidd deyil ki. Yox, mən sadəcə real həyatda olan bir şey göstərəm ki, İnsanın insana xəyanətkarlığı, o da ki, qızdır, sevir və oğlan bunu sevir, qız istər-istəməz buna xəyanət edir, dəyişir buna ki, məsələn, yəni real həyatda olan bir şeylədir. Bütün kliplərimdə demək olmaz, mənim bir 10-12 klipim var, onlardan bir üçündə bu hadisələrə biraz böyük yer ayırmışam, qızdan xəyanətkarlığına, amma çoxlarında var ki, heç kliplərimin çoxunda heç qızlar yoxdur. Məsələn, tək-tək klipini çəkmişəm, düzdür, İbrahim Tatlıses oxuyub onu. Ondan sonra mən çəkdim, orada dostların da xəyanətkarlığını göstərim ki, dostlar necə dosta xəyanətkar olurlar, onu necə malına yiyə dururlar, sahibinə yiyə dururlar. Yaxşı, Zəhət, sənin kliplərinin çoxu bədbin ruhludur. Bu nədən irəli gəlir? Hamında yox, məsələn, şən mahlarım da var. Ayqız klipində görsən ki, orada hamı deyib, gülüb, oynayıb. O, ancaq tək-tək mahllarında olur da belə. Ancaq çoxu bədbin ruhludur, çoxu belə insan qəlbi. Mənim həyatıma dəxlili yoxdur bunların. Dəxlili yoxdur? Yox, həyatıma dəxlili yoxdur. Yəni ki, heç vaxt olmayıb ki, kimsə mənə acı versin, əzab versin. Belə bir şey heç bir görməmişəm. Yaxşı, bir sualımız da var. Yenə də bir tamaşaçımızın məktubu da oxuyuram. Müasirliyi necə başa düşürsən? Mən müasirlik deyəndə davranışında, hərəkətlərindəki müasirlikdən danışmıram. Çox gözəl sual deyil. Sən özün gəncsən, bugünkü gənclərin müasirliyini ifrat hesab edirsənmi? Xüsusən də Azərbaycan qızlarının Avropaya meyilliyinə necə baxırsan? Çox gözəl sualdır, əla bir sualdır, mənim yaralı yerim deyib. Tamamilə bu sualına razıyam. Geyimlərə qarşı çox narazıyam. Çox pis geyinirlər. Həddindən artıq dərəcədə pis geyinirlər. Hamı yox, amma geyinənlər də çoxdur. 70% bugün pis geyinir. Geyimlərə baxırsan, görürsən ki, qızlar... Yəni ki, Allah Taala xanımı yaradıb ki, onun bədəninin heç bir yeri görsənməməlidir. Demirəm, başlarına çarşab örtüsünlər. Yox, müasir. Mən də müasir geyinirəm. Xanımlar, qızlar görürsən ki, çox qısa geyinirlər. Nə bilim, koftalar... Çıxıb cürəbəcür, baxıb görsən ki, bu qız əli bir kofta giyinib ki, əli bir bunu ikinci sinifdə giyinirdi, indi elinə olmur, güclə giyinib elinə. Yəni, valla bunlar çox pisdir. Olmaz belə, çünki biz müsəlmanıq, Azərbaycan xalqı heç vaxt belə olmuyor. Xalqımız bizim nab əksinə bütün xalqların nümunə olub hər zaman. Bugünkü gündə demək istəyirəm ki, xalqımız hər zamanki kimi bütün xalqların nümunə olsun. Bu gündə məhz bu şəhərə çıxırsan, çox gözəl, küçələr qəşən düzəldilib, əla, şıqlar, patlar, O küçələrdə elə bir görsən, insanlar keçib, baxıb deyirsən ki, heç bu bizim bu küçələrə yaraşmır. Valla düzgündür, olmaz belə şey. Müasirliyə qalan deyirsən, mən özüm məsələn müğənniyəm. Bax, İmam Həsən əleyhissalam dövründə ən bahalı paltarları, ən gözəl zərli libasları o giyinirdi. Yəni, bugünkü gündə o yaşasaydı, bugünkü günün dövranında İmam Həsən yaşasaydı, o buyurardı ki, bütün möminlər gözəl giyinsin, qalçıq taxsın, qəşən kostüm giyinsin, o cür namaz qılsınlar. Məsəl üçün, bugünkü gündə deyirək ki, möminsən, sən niyə bahalı maşını sürürsən, olmaz. İmam Hüseyin ə.səlamın dövründə ən bahalı at onda olub. Elə bir bahalı at olub ki, o atın heç kəs ki, ona qiymət qoya bilməyib. O, atdan ayrılmayınca, ata deməyincə ki, ya, get dincəl, at gedib dincəlməyib. Gör, at insana nə qədər vəfalı olub. Ən bahalı, gözəl, ağ at, belə xallı İmam Hüseyinlə at olub, ən bahalısı. Yəni, ona qiymət qoyub, tacilər ona artıq qiymət qoya bilməyib. Yəni, bugünkü gündə İmam Hüseyin yaşasa deyərdir ki, mömürlər qoy, ən bahalı maşından sürsünlər. Yəni, o deməkdir ki, müasirliklə, o dövrlə bu dövrün müqayisə eləyəndə, əksinə baxıb görsən, heç nədə bir fərq yoxdur. Amma bir dənə geyimlərimizdə xanımlar özlərinə fikir versələr, daha da gözəl olar. Əgər münasibətin pisdirsə, bu Avropaya, gənclərimizin Avropa, məsələn, meyilliyinə, onda Ayqız klipini necə izah edərsən? Ayqız klipində... Orada yəni ki, insanları, mən nəyə vermişəm, mən hər zaman çalışıram ki, klipdə, mən özümü oynamıram kliplərdə. Mən çalışıram ki, bugünkü gündə bayaq dedim ki, həyatda olan real şeyləri klipdə göstərirəm. Mən əgər kimizə göstərib o klipdə çəkməliyəm, göstərməliyəm. Əvvəllər istədim ki, klipdə mən istədiyim şey göstərmək üçün başqa bir tərəf müqabili gətirim, oğlan gətirim klipdə çəkməliyəm, mənə qan eləmədi. Çünki mən onu özüm necə dərk edirəmsə, duyuramsə, göstərmək istəyirəmsə, o mənim içimə girə bilməz. O, mənim içimə girib və mənim qəlbimdə olmalıdır ki, bilməlidir ki, mən nə göstərmək istəyirəm. O da ki, özüm göstərim onları ki, məsələn, mən nəyə göstərmişəm orada? Görürsən, bara girir, girir-görür, oturlar hamısı əllərində rumka içirlər, sigarət damaqlarında, çağırır ki, gəlin oynayaq, durub oynayırlar. Mən onu göstərmişəm orada ki, bax, bunlar var. Yəni, bunlar var bu günləri. Amma, məsəl üçün, demək olar, 20 il bundan qabaq belə şeylər olmuyor. Yəni, mən bu şeyləri, real həyatda olan şeyləri göstərmək
xalqımız bunu görsün. Bunlar var həyatda. Bugünkü gündə bunlar hamısı var. O cümlədə. İzzət, çox sağ ol. Doğrudan da sənin bütün cavabların hamısı səmimi oldu. Çox sağ ol. Mən sənə həyatda uğurlar arzulayıram. Arzu edirəm ki, həyatda nə arzuların varsa ona nail olasan və bundan da sonra həmişə populyar olasan, daha da populyar olasan və populyar olaraq da bütün səni sevənlərin qəlbində bir izzət kimi qalasan. Çox sağ ol, çox minnətdaram. Təşəkkür edirəm sənə bir daha. Verilişə dəvət elədiyinə görə. Çünki bu çox gözəl verilişdir. Tamaşaçılar müğənnini görürlər ekranda, efirdə. Bir müğənni kimi görürlər. Amma sənin verilişində sən müğənninin bütün həyatını, həyatında onun baş vermiş bugünkü günə qədər gəlib sənətdə hər hansı bir yüksəkliyə çatana qədər mən bağ qeyd elədim ki, mən fəhlə ailəsində böyümüşəm, boyu başa çatmışam, gəlmişəm bu günləri, mən bir söz demək istəyirəm. Yəni ki, bugünkü gündə mənə çox şey iraq tutmaq olar. Mən, yəni ki, mənim atamla nazir olub, nə prokuror olub, nə bir biznesmen olub, nə bir dövlət, heç bir şey olmaz. Sadəcə mənim atam şofer olub, sürücü olub. Yəni mən onun oğluyam. Mən İzzətəm Bağurovam. Mən onun adını daşıyıram, mən onun familiyini daşıyıram. Bugün müğənniyəm, mən ibadətlə məşğulam, dindaram və səni xalqıma sənətimi göstərirəm. İstəyən istəyir, istəməyən ki, Allah canı sağ eləsin. O boyda dünya şöhrətli Michael Jackson ki var ki, heç onu istəməyənlər var. Bəli. Hamı onu istəyir bəyən. İbrahim Tatlıses kimi böyük dünya şöhrətlisini, hər insan özünün sevənləri var. Bir Babək kinosunda çox gözəl bir söz var. Deyir ki, mənə çox şey iraq tutmaq olardı. Çünki mən deyir, kənddə zeytun yağı satan oğlu idim. Amma oğluna deyir ki, sənin üçün bunu keçmərəm, çünki sən deyir, Babəkin oğlusan. Yəni, mən sabahları mən deyə bilərəm ki, açıq aşkar öz evladımı deyə bilərəm ki, mən fəhlə ailəsində böyümüşəm, mənim atam sürücü olur, mənim gəlmişəm, bu səviyyə çatmışam, özüm öz gücümə yekəlmişəm, böyümüşəm, sənətdə özümə zəhmət, əzab, əziyyətlə, nə eləmişəmsə, gəl, əzab, əziyyətlə. Amma öz evladıma imkan vermərəm ki, sabahları onda nəsə olsun desinlər ki, çünki o mənim adımı daşıyacaq. Artıq o İzzət Bağırovun oğludur. O da mənim adımı daşıyacaq və sabah onun bir dənə əskik bir işində deyənlər ki, İzzət Bağırovun oğludur. Mən çalışaram ki, mən bunları heç vaxt yol verməyim. 4-cü mikrorayondan, deməli, gül, sevməli gül mağazasından gözəl bir gül hədiyəsi göndəriblər ki, İzzət Bağırova təqdim olunsun. O da öz ürəyi istədiyi xanıma təqdim edə bilər. Qırğın olacaq indi bayrə çıxandı. Bu deyəcək mənə, mənə deyəcək mənə. Hədiyə görə minnətdar, amma mən də əlibaş gəlməmişəm İlham. Yəni, əlibaş müğənninin hədiyəsi düz onun mahnıları olur. Bəli. Amma mən, biz kişiyik. Bəli. Ümumiyyətlə, kişilər həmişə kişiyə silah bağışlayırlar. İndi düzdür, mən bura... At bağışlayırlar. At bağışlayırlar. İndi bura at gətirə bilmədim. Həm də at indi yaxşı at da yoxdur. Və silahdır ki, daha sənin üçün... Əvvəl istərim bir topdan, zaddan, qrantimatdan bir şalım. Sonra bir keçim yox, sənə gözəl bir xəncər alım gətir. Mən biləm, sən belə bir şeylə həvəskarısan. Bax, bu xəncəri mən sənə bir hədiyə olaraq ilham gətirmişəm. Sən bunu asarsan. Özü də həqiqidir, doğrucudur. Yəni ki, amma baş kəs, neynə, amma qan tökmə. Qan tökmə. Çox sağ ol, İzzət. Buyur, qardaşım. İndi isə gəlin görək, üzümüzə gələn həftə üçün...
Həftənin sonunda baş soyluğunuza görə cavab verməli olacaqsınız. İstirahət günlərini əyləncələrə sərf etməyin. Ailənizlə şəhər kənarında getsəniz, yerinə düşər. Ən uğurlu gününüz bazardır. Qız bürcü, həftənin birinci yarısı yeni insanlarla ünsiyyət quracaqsınız. Şəxsi həyatınız öz axarı ilə heç bir dəyişiklik olmadan keçəcək. Yanınıza kömək üçün müraciət etməyə dəyməz. Sizi düzgün başa düşməzlər. Sizi təqib edən ifrat məsuliyyətdən azad olmağa çalışın. Özünüzü də düşünün. Ən uğurlu gününüz cümədir. Balıqlar bürcü. Bu həftə balıqlar tərəddüdlü günlər keçirəcəklər. İşdə bir sıra problemlərlə üzləşdələr də məhəbbətdə bəxtləri gətirəcək. Bu uğurları gizlətməyə dəyməz. Lakin qabarıq şəkildə bəyan etmək də gərək deyil. Romantizmə çox uymayın. Reallığın sərtliyi sizi məyus edə bilər. Ən uğurlu gününüz çərşənbə axşamıdır. İstəkli tamaşaçılar, bununla da ulduzların vəzifələrini mən sizə çatdırdım. Lakin unutmayın ki, aydan da, ulduzdan da, günəşdən də yüksəkdə yalnız və yalnız ulu Tanrı diyanır. Qoy ulu Tanrı sizin hamınıza yar olsun. Müzik